Zor taktiki Zenit raket kompleksinin Bayraktar Plus'ını məhv etdiyi iddia olunub. Bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Ukraynada keçirilən xüsusi əməliyyat zamanı biz 20 atış həyata keçirdik. Müxtəlif tipli 11 pilotsuz uçuş aparatı vurulub. Onlardan 7-si Bayraktar idi deyə Tor kompleksinin komandiri açıqlamasında deyib. Müdafiə Nazirliyinin yaydığı videoda Tor, ZRK'nın Bayraktar PUA'sını vurmasının əks olunduğu bildirilir. Ancaq yayılan görüntüdə raketin məhz Bayraktarı yaxaladığına dair heç bir əlamət yoxdur. Həmin görüntüləri təqdim edirik.